Onda ki deyirəm İran şəhərində türk sifətlilər, buna görə deyirəm. Baxın bir dənə bizim fakt tariximiz var ki, Kərimxan Ağaməhəmməd xanı Qacarı əxd eləyibdi. Önümə biri ilə danışdım, gördüm ki, Adilşah amma əxd eləyibdi ki, Ağaməhəmməd xanı Qacarı. Vurdum Google-ə, gördüm bəli, salı 99-dan o hələ bütün saytlar İsrailli, İngilisi və İranın İran şəhəri saytları. Hamısı yazıbdı ki, Ağaməhəmməd xanı Adilşah əxd eləyibdi. Adilşah da hardan gəldi? Baxın, dəqiqən bir daha bu cür bir ittifaq düşübdür. İran şəhərlilər ya İsraildə, ya İngilisdə yığışıblar bir yerə. Və deyiblər, neynəyək ki, Zəndiyənin adı keçsin üstə. Zəndiyəni der vaqa tənzif eləyək, gözəllədək. Xoş, deyirlər Kərimxanın böyüklərin iradı bu idi ki, Ağaməhəmməd xanı Qacarı əxd elədi. Ağaməhəmməd xanı Qacar da oğda qaldı içərisində və gəldi Kirmanı vurdu, dağıtdı və bir dənə xəşin karakteri oldu. Böyüklərin iradı budur ki, bu iradı biləsindən silək. Kimə verək dənə ayrı bir türk hakimə verək. Xoş, hansı türk hakim, hansı türk silsilə? Baxın görün bu tarixdə ondakı Ağaməhəmməd xanı Qacar uşaqda kim hakim idi? Deyəcəklər Adilşah. Onda Adilşah hakim idi, Ağaməhəmməd xan 5-6 yaşı var idi. Xoş, yalandan deyək ki, Adilşah gəldi Məhəmməd Həsən xanla savaşdı. Məhəmməd Həsən xan qaçdı, arvad uşağı qaldı dalda. Adilşah da vurdu Ağaməhəmməd xanı əxd elədi. Biri deyir axı İndi o cələsədə bir nəfər çönüdü, yaxşı Adilşah Məhəmməd Həsən xanla savaşmayıb. O birisi deyir, baba vur de yaz geçsin. De geçsin. Əvam kitab oxumayacaq. Elə Google-dən, ChatGPT-dən bunlardan öz ittilatı tarixini öyrəşəcəklər. Yox kitabdan, yox oxumaqdan. İndi bunların baraları hardadır? Adilşah kollən bir il hökumət eləyibdi. Adilşah kollən bir il hökumət eləyibdi. O bir ildə də İbrahim xan Əfşar öz qardaşı ilə savaşıbdı və İbrahim xan Əfşar da Adilşahı öldürübdü. Heç Məhəmməd Həsən xanla savaşmayıb ki, gələ bunlarla Qacarla bir kontakt ola. Heç kollən Qacarla bir iş olmayıbdı Əfşarın. Hop Adilşah zamanı. Yenə deyirdiniz İbrahim xan bəyə inanıydıq ki, bizə çoxlar ömr eləyibdi, çoxlar hökumət eləyibdi. Adilşah kollən bir il hökumət eləyibdi. Pəs bunların da baraları buradan çıxır eşi. Amma indi həqiqət nə mənədir? Vaqiət nə mənədir? Baxın, Kərimxan həmlə edib Məhəmməd Həsən xanı Qacara, filəsini tuz tutturubdu. Məhəmməd Həsən xan Qacar ölübdü, arvad uşağı Ceyran xatunla. Məhəmməd xanı Qacar əsir olubdu Kərimxana. Kərimxan da Məhəmməd xanı Qacarı bərabər ki öldürməyə Ceyran xatun yalvarıbdı Kərimxana. Ceyran xatun yalvarıb. Kərimxan da Məhəmməd xanı öldürməyib, əxd elibdi biləsin. Baxın İran şəhərlilər, əgər yalan deyirsiniz, elə bir yalan deyin ki, beysi ola, əsası ola. Beyinlə cürgiyə. Əgər Əfşar, əgər Adilşah Ağaməhəmməd xanı əxd eləyibdi, bəs Ağaməhəmməd xan niyə gəlib Kirmanı vurub dağıdıb? Niyə Zəndiyəni nəs qoş eləyibdi? Niyə Zəndiyədən zəhləsi çəkibdi? Dərhal ki bir yoxsa aqil bir adam idi. Bəs təhrif eləyəndə, biz demirik təhrif eləməyin, sizin işiniz budur. İran şəhərinin işi təhriflə yalandır. Təhrif eləyin, yalan danışın. Amma düzə başlı yalan danışın. Elmlə, bilgi ilə yalan danışın.